Onun adı Raufdur. Soyadını bilmirik. Bəlkə deyə çözdə bilmir, unudub artıq. Çünki 4 ilə yaxındakı küçələrdə yaşayır. Kimsə ona yardım etməyi xəstəxanaya aparmaq istəyəndə də getmir. Ölməkdən qorxur. Amma özü də fərqində olmadan, söndürmədən tulladığı siqaret kötüyü kardonu alışdırıb və ayağını yandırıb. Dərman ala bilmir, çünki plastik qabları kardonları satmaqla pul qazanır. Satdığı kardonun pulu isə ayağını yandıran kardonun verdiyi xəsarətə görə dərman almağa çatmır. Telefonun nömrəsi yoxdur, tez-tez yerini dəyişir. Amma hal-hazırda 3-cü mikrorayon bazarından aşağıda Bakuel yanacaq doldurma məntəqəsinin ətrafındadır. Onun tək ehtiyacı ayaqlarının müalicəsi üçün dərmanların alınmasıdır. Rauf dadım. Rauf, neçə aydır bax plastik qab yığırsan, bu vəziyyətdəsən? 4 ildir. 4 ildir? 4 ildir. 4 ildir. Biraz yüksək səslə danışa bilərsən? 4 ildir. 3-4 ildir plastik yığırsan. Ümumiyyətlə, harada yaşayırdın əvvəllər? Çöldə. Qalmağa yerin yoxdur. Qalmağa yerin yoxdur. Baxın, bir şey deyim. Əvvəl evin falan olub mu? Olub. Və sonradan nə baş verib ki, evdən çıxmışsan? Heç ya. Nə olub? Ev söhbəti olub çıxmışam evdən. Evdən səni çıxardıblar. Hə. Bu qazancı nə ilə təşkil edirsən, Rav? Heç nə ilə. Plastik yiyorsan, elə? Plastik pula gelir, yoxsa? Hə, 2 mark, 3 mark. Gündəlik yemək pulun çıxır. Hə, 3 mark, 4 mark. 2 mağdur. Neçə vaxtdır əyğin yanıb da bu vəziyyətlərdə? 3-4 aydır. Geç çəkinkəm atmışam, şu kardonun üstündə yanıb. Kardondan da ot düşüb, əyğların yanıb. Malicə ilətdirə bilirsən mi əyğını? Yox, yox. Və əyğ yalın gəlirsən hazırda. Heç həkimə aparmaq istəyən, nə bilim, bir sığınacağa aparmaq istəyən olub səni? Yox, aparmaq olur, heç istəməmişəm. Gelmək istəməmişəm. İstəmir. Niyə istəmirsən ki? Qorxuram. Nədən qorxsan, Rav? Qorxuram virus xəstəliyinə. Qorxuram, öpəm, özümüzə dəyirəm. Kim öldürər? Nə bilim, qorxuram. Neçə saat bu ərazidə olasın ki, sənə kömək eləmək istəyənlər gəlsin, burada kömək eləsin? Mən oturmuşam, mən. Buradayım.